Tural, açsa da olsa vicdan azabı çekmirsen, balon kimsesiz uşaq evindədir. Başa düş, internet kimi bir yerdə kimsəl atılmış uşaqların içində balon bir gecə. Ona nə deyirsən, vicdanı sızıldamır sənin. Bu, 8 aylık hamilə qadının fəryadıdır. Təxminən bir il əvvəllərə gedən qadının həyatında problemlər elə ana olacağını bildiyi gündən başlayıb. Yanvar ayında ailə etdik orada, yanvar ayında. Düzü toy eləmədilər, amma yığıncaq keçirdilər gün günləri. Ondan sonra evdə yola vermədilər. Ən çox da qaynanam yola vermədi. Uşağın malcısı ailəmi dağıtdı. Bir-birinin ardınca baş verən söz-söhbətlər qadının həyatını əsil cəhənnəmə çevirib. Anam sənə niyə kömək eləmir? Bütün günü başım o qax olurdu ki, anam niyə malca pulu göndərmir? Qardaşların hərəsinin altında bir maşın var. Başına gələnlərdən bezən gənc qadın daha bir gözlənilməz zərbəni valideynlərinin yanına üst tutanda alıb. Axırıncı sözlər bizə oldu ki, Məhərrəmin nəvəsi, Turalın dığası bizə lazım deyil, aparat qapılarında. Həyat yoldaşı və ailəsi tərəfindən tərk edilən hamilə qadın bir müddət aç susuz küçələrdə qalıb. Ayın 27-sində mən parkda qaldım. Ayın 5-i gələ götürdülər. Parkda otururdum mənim. O parkda otur mənim subutu da var əlimdə. Mən oradan birbaşa xəstəxanaya yollandım. Mən bir həftə düz yatmışam xəstəxanada. Suraxanada 3 nömrəli palinkada. Sağ olsun, mən oraya geçimdə mən çoxdan ölmüşdüm. Tüm küçələrdə. Tüm iç salatımı almışdı, soyuq.